çok zor işte. Burada siz fikir verme lazım, ses titremeldi. Oy yani yâri vefa darim oy. Ah. Zor işte. Burada siz fikir verme lazım, ses titremeldi. Oy yani yâri vefa darim oy. Ahsan ağa, ahsan. Bəh, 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 bəh. Dikkat elə fikir ver. Ahsan axırda deyəcəksən. Deməyəsəz də ola. Ulaq, bəh, bəh, ağa oxu, ağa, bəh, bəh, bəh. Nəhri fərac üstə belim sındı ağə qara əli keçdi. Neyəsə? Lütfü və muhtacəm, ey gözəl ərbabim. Vəslü və muştaqəm, hicrü və yuxtabim. Feyzə ziyanət eylə inayət, sərvər-i ali məqam. Ey Yusuf-i Zəhra, selam. Selam, ey mərhəməti mədəni, gəl qovma qapınla məni, nökərlikə eylə qədur. Selam, ey şərb-i bələ qolşəni, gölüm elə istəy səni, gəldim olam əzni tuxun. Ey kaun-ı kerem lebbik, sultan-ı haram lebbik. Ey kaun-ı kerem lebbik, sultan-ı haram lebbik. Lebbik ya Hüseyin lebbik. Lebbik ya Hüseyin lebbik. Lebbik ya Hüseyin lebbik. Lebbik ya Hüseyin lebbik.